Sizinle fəxr edirik. Sənan, Cavid, Müşviq, üç qardaş idi burada. Ülvi qardaş, dördüncü qardaş oldu. Allah səbir versin. Allah hamıya səbir versin, ailəsinə səbir versin. Qəhrəmanları böyüdüb saxlayan valideynlərin qarşısına baş əyirik. Allah sizlərə səbir versin. Sizlərə də çox sağ olun ki, gəlmisiniz, əziyyət çəkmisiniz. İşıqlandırmaq lazımdır iqid oğlanları, tanıtmaq lazımdır Azərbaycan xalqına ki, belə bir oğlanlar var. Qorxu bilməz iqid. Hər oğlun işi deyil ki, sinəsini güllə qabağına verə. Hər oğlun işi deyil. Mən özüm də bir köhnə döyüşçü kimi, indi taliyə qismət yazı, mən deyirəm Allah Taala yazısıdır. Mən də 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Mən də 5 il müharibə şəraitində, müharibədə acı, əziyyəti hamısını görmüşəm. Mənim qismətimdə yox olmuş o uca məqam. Bunlara qismət oldu. Evladlarımıza qismət oldu. Allah səbir versin ailəsinə, hər bir kəsə. Başınız sağ olsun. Fəxrdir, fəxr eləmək. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə canları, buraya qanını yedə qoy. Dəyanət bəy, sizə dərin təşəkkür edirəm ki, o uzaq yolları gəldiniz, bizim şəhidlərimizi işıqlandırırsınız. Onları bütün millətimiz tanısın. Mən onu da demək istəyirəm ki, o 44 günlük müharibə ərəfəsindən sonra Xan qızın Ataban Ədəbi Birliyinin rəhbəri Rəna xanım Mərizli qanı ilə tarix yazan şəhidlər adlı bir kitab başlamışdı. Mən bunu eşidəndə sən gələdim xanıma, dedim ki, xanım, mənim kəndimin də üç rəhidi var. Sizə qurban olum onların haqqında. Onlar da tarixə düşsün. Dedim, məlumatı toplayın, çatdırın mənə. Hansı kitab üzrə çıxırdı. Çapı dayandırdılar, sağ olsunlar. Çapı dayandırdılar, təzdən mənə məlumatları verdim. Sənan haqqında, Cavid haqqında, Müşvik haqqında. Məlumatları verdim, indi həmin kitab çıxıb, mən indi o kitabı inşallah təqdim edəcəm şəhidlərimizin ailələrinə. Amma çox təəssüf edirəm ki, mən, amma onu da deyim ki, yenə mən əlaqə saxlayacağım o xanımla. Görünür ki, əgər bu qədər şəhidlərimiz varsa, yəqin ki, növbəti qanı ilə tarix yazan şəhidlər kitabı yenidən çap olunacaqdır. Orada da təbii ki, ürünün adı mütləq olacaq. Allah köməyiniz olsun. Allah razı olsun. Çox sağ olun. Hər zaman sizlərə bu kəndin miqdarını tanışmaqda böyük zəhmətiniz var, var olasınız. Çox sağ olun. Sizin kimi sənətkarlar, sizlərə insanlar məlumat edir, biz də bildik. Allah sizləri qorusun. Allah razı olsun.